Lenta saytında şəhid ailələrindən onlar haqqında məqalə və ya video material dərc edilməsi məqsədilə pul alınması ilə bağlı xəbərlər dərc edilib. Konkret olaraq şəhid ailələrindən övladlarının və yaxınları haqqında məlumat yazmaq üçün pul istəyən jurnalistlər, xəbər saytı və internet televiziyalarda bəllidir. Bu, təbii ki, yaxşı hal deyil. Çünki söhbət Azərbaycanın ərazi bütövlüyü uğrunda canını qurban verən şəxslər və onların ailələrindən gedir. Mən vətən müharibəsi iştirakçısı olaraq utandım. Utandım çünki o uşaqlar, bizim qardaşlarımız bu torpaq, bu millət, bu bayraq uğrunda düşünmədən canlarından keçdilər. Eyni zamanda bu xalq, bu millət uğrunda. Və insana pis təsir edən məqam odur ki, bu addım atan insanlar da bizim xalqımızın, bizim millətimizin nümayəndələridirlər. Yəni, öz ambisiyaların uğruna, öz şəxsi məqsədin uğruna, öz cibinə görə, maddi durumuna görə şəhid ailəsinin adından istifadə etmək, şəhid ailəsindən nəyinsə müqabilində pul almaq, bu nə insanlığa, nə bir vətənin, bir ölkənin bir hissəsi olan varlığa yaraşmır. Bilirsiniz necədir? Şəhid ailəsindən pul götürüb, öz şəxsi ambisiyan üçün hansısa yaz yazmaq, hansısa reportaj hazırlamaq və yaxud da öz məqsədlərin üçün həmin o insanların adından istifadə etmək, bu birbaşa vətənə xəyanətdir, bu birbaşa vətən xaininə, bu birbaşa cinayətkara yaraşan bir xislətdir. Bu hal hələ mətbuata məlum olan məsələdir. Araşdırma zamanı məlum olur ki, belə hallar çoxdur. Məsələn, burada ictimai sektor nümayəndələri də başlayıblar müxtəlif nəzarət koalisiyaları yaratmağa, nəzarət qurumları yaratmağa və ayrı-ayrı fərdlər, hətta məsələn deyək ki, bu işlə məşğuldur və sizin dediyiniz kimi əhatə dairəsi genişlənməkdə davam edir. Və bu da çiçəklənir, çünki bunun arxasında pullar durur. Siz təsəvvür edin ki, məsələn, baxır da bu reketçiliyin statusuna. Reket jurnalistikası ilə bağlı məsələlər artır. Bu məsələdə bir tərəfdən vicdanını pula satmaq var, digər tərəfdən də reket jurnalistikası ilə qarşılaşan vətəndaş səssiz qalır. Əsas problem budur, göz yummaq. Elə bil ki, cəmiyyətdə tək-tək üzə çıxar. Məsələn, 100 məsələdən biri barədə, yaxud bəlkə də daha az ictimaiyyətə bəlli olur. Onun da səbəbi odur ki, məsələn, deyək ki, bir qism insanlar, bizdə belə bir ifadə var, abrına qısılır. İstəmir bunu açıqlasın və nəticədə bax, bu məsələ latent qalır, şikayətlər azdır həddən artıq. Tək-tək hallarda şikayətlər olur, tək-tək hallarda deyək ki, bizim hüquq mühafizə orqanlarına bununla bağlı siqnallar daxil olur və o daxil olduqda da görürsünüz ki, ifşa eləyirlər. Bizim indi ceza çəkmə müəssisələrində xeyli bu reket adlandırdığımız həm jurnalist ola bilər, həm ictimaiyyət, belə deyək, özünü ictimai xadim kimi təqdim eləyənlər ola bilər. Var. Amma yəni deyək ki, bu o mövcud olan sayı adekvat deyil. İfşa olunması çox aşağı səviyyədədir. Belə bir prinsip mövcuddur. Bir məsələnin bir neçə həlli yolu var. Reket jurnalistikası qurbanları, bundan əziyyət çəkənlər hüquq mühafizə orqanlarına müraciət etmirlər. Onlar vaxtında müraciət etsə, məsələ həll olunur. Bu bir. İkincisi, paralel olaraq qanunlara nəzər salmaq lazımdır. Təkmilləşdirmə mütləqdir. Çünki internet, sosial media və s. son 10 illərin trendidir. Elə ona görə də bu məsələlərin fonunda jurnalist fəaliyyəti barədə qanun qaydaların sərtləşdirilməsi mütləqdir. Görünür, qanunvericilikdə dəyişikliklər edilməlidir. Xüsusən bu sosial mediada tənzimləmələr bilirsiniz ki, bizdə həyata keçirilməyib. Sosial media üzərindən bu işləri görənlər və s. bunlarla bağlı hansısa bir düzdür bizə o cinayət məcəlləsinə bu 147 və 148-ci böhtan və təhqirlə bağlı yəni internet informasiya sistemləri üzərindən ediləndə də o da əlavə olundu, amma görünür bu da kifayət deyil. Bu belə deyək, çox da işləməyən mexanizmdir. Bunu daha ciddi tədbirlər görməlidir. Reket jurnalistikası ilə bağlı mübarizədə əsas məsələ cəmiyyətin özündə məsuliyyət hiss etməsidir. Reket jurnalistikası bir tərəfdən dövlət qanunlarının, digər tərəfdən də vətəndaş hüquqlarının pozulmasıdır. Ona görə də belə hallar olarsa mütləq hüquq mühafizə orqanlarına müraciət edilməlidir. Biganəlik problemi böyüdür, həll etmir.